İnşallah fevralın bu bəkdə ekskluziv olacaqsın. Fevral ayının 15-i Nizami Kino Mərkəzində Ər Quyusu adlı bir filmin təqdimatı olacaq, qal gecəsi olacaq. Baş roldayım orada. 90-cı illəri xatırlamaq istəyənlər, o nostalgik hallar, hisslər yaşamaq istəyənlər Ər Quyusuna gəlsinlər və Ərə getməyin sirri Ər Quyusunda. Adamda gərək baxt olay, baxt. Əsən baxtın olsaydı oğlun olardı. Bu həyat bacıya gətirdiyim it var ha. Baxtımdan o da dişi çıxdı. Komediya, bəli. Əslində biz bu filmi debütant rejissorumuz Sankt-Peterburq şəhərində oxuyur tələbədə, amma həm ssenari müəllifi, həm də rejissoru oldu debütant Səidə xanım Haqverdiyeva və baş rolda mənəm. Demək olar ki, filmin 80%-ında Azərbaycan Dövlət Musiqi Teatrının aktorları iştirak edir. Necə ki, mən də Azərbaycan Dövlət Musiqi Teatrının aktrisasıyam. Bu saniyə kənd çorbası olmaq istəyirəm, dana. Hədi yaşdın, ha. Çəkilişdə çox gözəl, yayda istirahat eləmədi. Çox qısa bir zamanda film ərsəyə gəldi, rekord bir zamanda. Biliriz ki, ən azı bir filmə 2-3 ay ən azı vaxt gedir, amma biz 6 günə çəkdik bu filmi. Bunu əslində biz festival üçün çəkmişdik, amma sonradan görəndə ki, gözəl alınır. Belə etdik ki, birinci hələ Azərbaycanda təqdim olunsa, ondan sonra isə səhərsi günü artıq festivallarda yığın inşallah. Biz qaydasan. Axşama. Deyirəm ki, nə vaxt qaydasansa, cimməyin çüsü qızdırım. Baxdım, qara Məryəm yox, qara eşşək açıq. Ah, sən yanırmış sanki. Tabi bizə niyə yıxılsan? Pajarnikə yıx gəlib kişini söndürsün.